Yecevir şəhərinin Heydər Əliyev prospektindəki Yeni Köçrün qəsəbəsinin sakini Vüqar Nəbiyev intihar edib. Son xəbər az xəbər verir ki, hadisə may ayının 26-sı axşam saat 18 radələrində baş verib. Belə ki, tut yeyən az yaşlı uşaqlar 44 yaşlı Ağdam rayonunda məcburi köçkün Nəbiyevi özünün asmış vəziyyətdə tapıblar. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, intihar etmiş Nəbiyev 3 uşaq atası idi.